Selam aleyküm. Yorulmayasın. Allah şoban diresin. Bak burada bir komşu kimi gelip siz kömeği eleme. Düzdür mü? Nece bu icra hakimiyyeti bir adam göndermeli siz komşu gelip kömeği eleyorsunuz? Yani... İcraya arkayı kalan kardeş. Ne hiç şansı değil. Evsiz eşsiz kalan. Neçin de müracaat olundu? Ha, hayır yoktu. Camatın hala 190'ın anında mı hekim eləmirlər? Açık almışdı. Yetişmeyi. Mənim özüm pis olsun. Kömək ehtiyacım olsa da ama baxırım ki məndən də pis əziyyətdə deyil. Həddindən artıq. Yəni neft ölkəsindən layiq olmayan bir vətəndaş həyatıdır da bu həyat demək olarsa. Vətən vətəndaşını sevməlidir ki, vətəndaşda da vətənə qarşı sevgiyə baxsın. Ona da ki, yuxarıdaşlara sağ olsunlar. Məqsəd yönlü şəkildə ona imkan vermirlər ki, necə ana ilə balanı necə düşmən eləyirlər, vətənlə də vətəndaşı odur. Zümini məktəbdən gəlib, indi bir dəqiqə getmişəm, alardır. Əgər dedim, biraz istirahat eləsin, Allah qoysa, dərsini oxusun. Dərsini oxuyan qutarından sonra kömək eləyər. Biraz kömək eləyir, taxta da daşıyır, o kərpiz daşıyır, o ilə yüngül əli yetirir də köməkçilərə. Tümün dərsini yaxşı oxusun, yaxşı sabah yiyəsi olsun, əsəm olsun. Biz kömək olsun millətimizə, xalqımıza. Necə cəmaatın mənə kömək olur, Allah razı olsun. Elə də gözümüz bala kimi, balalar hamısı bizim millətimizə kömək olsun, xalqımıza kömək olsun. İnşallah Allah qoysa bacılardan, qardaşlardan kömək istəyirəm. Ümid olmasa da bu Zümrüd balanın yaşadığı bu tövrəni söktük. Yani bala da əl yetirsələr, mənə yüngül kömək eləsələr, Allah canını sağ eləsin. Cəmaatın bir otaq, ya iki otaq, yaman otaqdan mücadilərdən uşaq rahat yaşayardı. İnşallah Allahın köməyi ilə. Allah sizin razı olsun, millətimizdən, xalqımızdan razı olsun. Məsələn, mən heç bir dövlətimdən kömək görməmişəm. Kömək də gözləmirəm. Mən cəmaatımdan, millətimdən, xalqımdan kömək istəyirəm. Yəni, umman yerdən küsərlər. Mən də ona görə öz xalqımdan, millətimdən istəyirəm. Elimin qardaşın sayəsində yaxşı olar Allahın kömək ilə. Qardaşım bizə kömək eləyəcək, dəstək olacaq, yayınlayacaq. Sizlər də bizə kömək eləyəsiniz. Biz də bu bəladan, bu krisalardan, canımız ifunətdən canımız tutaracaq. İnşallah. Yəqin ki, mən arxayınam. Sizdən kömək gözləyirəm. Allah razı olsun. Mən də Azərbaycan oğluyam da. Mən də vətən oğluyam. Vətənimi istəyən oğlanam mən də. Vətənim üçün canımı qurban verərəm.